Salam, bugün sizlərə qammaların işarələrinin necə tapıldığını göstərəcəm. Deməli, birinci qammamız do major qammasıdır. Do major. Majorlardan başlayacağım birinci. Do major qammasının heç bir işarəsi yoxdur, bunu bilirik. Sonra gəldik, deməli, sol majora. Biz majorların sıra qaydasını necə tapırıq? Onu da deyim. Baxın, do majordan sonra dedim sol major. Yəni 5-5 yuxarı saymaqla biz növbəti deməli major qammamızı tapırıq. 5-5 yuxarı saymaqla, yəni əslində amma xalis kvinta deyirik ona. Xalis kvintalarla yuxarı saymaqla diyezli major qammalarını tapmış oluruq. Sırasını tapmış oluruq. Bəs işarələri necə tapırıq? Baxın, sol majordan solun aşağı diatonik yarım tonu hara düşürsə, solun aşağı diatonik yarım tonu düşürmü fa diyezə? Fa diyezə. Deməli, onun bir dənə işarəsi var, fa diyez. Biz də işarələri əzbərdən bilməliyik ki, fa diyez, do diyez, sol diyez, re diyez, la diyez, mi diyez, si diyez. Bunları əzbərləsək, işarələrin, daha doğrusu qammanın neçə işarəsi olduğunu tam dəqiq biləcəyik. Biz bilirik ki, birinci işarəmiz fa diyezdir və sol majordan diatonik yarım ton aşağı düşdükdə fa diyezə düşür. Deməli, onun bir işarəsi var. Sırayla gəldikdə 5-5 dedim yuxarı sayırıq. Gəlir nə? Re major. Burada sol dur yazmışam. C dur yazmalıydım. Bəli. Re major. D dur. Re majorun deməli, baxıram ki, buradan diatonik yenə yarım ton aşağı düşürəm. Diatonik yarım ton aşağı düşəndə olurmu do diyez? İşarələri bilirəmsə əgər sırayla, do diyez onun sonuncu işarəsidir. Mən bunu sayacağım do diyezə qədər. Fa diyez, do diyez. Deməli, neçə işarəsi oldu re majorun? 2 işarəsi. 2 işarə. Sonra gəldik. Re majordan sonra gəlir la major. A, dur. La majorun sonuncu işarəsini tapmaq üçün, daha doğrusu neçə işarəsi olduğunu tapmaq üçün yenə diatonik yarım ton aşağı veririk. Olur nə? Sol diyez. Mən sol diyezə qədər işarələri sırayla sayacağım. Fa diyez, do diyez, sol diyez. Deməli, neçə işarə oldu? 3 işarə. La majordan sonra 5 pillə sayıb növbəti major qammasını tapıram. Olur nə? Mi major. Dur. Yenə işarəsini tapmaq üçün diatonik yarım ton aşağı verəndə olurmu re diyez? Re diyezə qədər işarələri sırayla sayıram. Fa diyez, do diyez, sol diyez, re diyez. Deməli 4 işarə oldu. Sonra gəlir mi majordan sonra 5 pillə saydıqda si major. Ha dur. Onun sonuncu işarəsi diatonik yarım ton aşağı verdikdə düşür la diyezə. Mən la diyezə qədər sıralama işarəni sayacağım. Fa diyez, do diyez, sol diyez, re diyez, la diyez. Baxın. La diyezə qədər sayanda baxıram ki 5 dənə işarəsi var. Oldu 5 işarə. Gəlir 5 pillə yuxarı, yəni xalis kvinta qədər yuxarı saydıqda növbəti qammamızın adı fa diyez major. Fa diyez majorun diatonik yarım ton aşağısı mi diyez eləyirmi? Mi diyezə qədər sayıram. Baxın, mi diyezə qədər saydıqda deməli onun 6 işarəsi olduğunu tapıram. 6 işarə. Sonra gəlir sonuncu qammamız do diyez major. Do diyez majorun
Sonuncu işarəsini tapmaq üçün yenə diatonik yarımton aşağı olacaq si diyez. Si diyezə qədər mən işarələri sayıram. Baxın, si diyez sonuncu işarədir. 7 işarəsi var deməkdir. Bu oldu diyezli major qalmalarının həm sıra ilə növbəti majorların tapılması, həm də işarələrinin necə tapılması. Gələn deməli videomda inşallah bunun minorlarının tapılma qaydasını göstərəcəm.